Biden-Putin görüşü dünyada baş verəcək nüvə müharibəsinin qarşısını aldı. Bunu Riala müsahibəsində Rusiyanın Siyasi Araşdırmalar İnstitutunun prezidenti, politoloq Sergey Markov dedi. Сейчас ехал сюда, мне там хороший знакомый говорит, я так и не понял, что мы договорились, да? И многие действительно не поняли, о чем они договорились. Так вот, я объясняю, о чем они договорились. Они договорились... İş orasındadır ki, bu ilin aprel ayında Rusiya və Amerika Birləşmiş Ştatları bir-birləri ilə müharibə etmək mərhələsinə çox yaxınlaşdılar. Vaşinqtonun əmri ilə Ukrayna ordusu Donbası hücuma keçməli idi və buna cavab olaraq Putin üç güclü qrup yaratdı. Nə vaxt ki, bu böhranı nüvə müharibəsi imkanını Vaşinqtonda, Moskvada, Londonda, Berlində, Parisdə görəndə onlar qorxdular və oyandılar. Dedilər, Putin və Biden, oturun, bir-birinizlə danışın. Normal iş rejimini bərpa edin ki, bu cür müharibə təhdidi olmasın. В Лондоне, Берлине, Париже они ужаснулись и сказали: "Давайте так, вы Байден и Путин, сядьте, друг с другом договоритесь, восстановите нормальную работу, контакты, чтобы такой угрозы войны больше не было". Siyasi Araşdırmalar İnstitutunun prezidenti, politoloq Sergey Markov bildirdi ki, görüşün nəticəsi olaraq regional problemlərin həll etmək üçün iki ölkənin siyasətçilərindən ibarət işçi qrup yaradılacaq. Və bu işçi qrup həmçinin Dağlıq Qarabağda müzakirə edəcək. Таким образом восстанавливается полностью дипломатическая работа, вот это вот подавление, дипломатическая война заканчивается. Bu formada diplomatik müharibə aradan qaldırılır və diplomatik münasibətlər normallaşır. Səfirlər işlərinə dönür, səfirliklərdə 5-10 dəfə azaldılan diplomatların sayı da tam həcmdə bərpa olunur. Bundan başqa, strateji silahlanmaya nəzarət etmək üçün xüsusi işçi qruplar yaradılacaq. Əlavə olaraq, regionla konfliktlər, Suriya, Liviya, İranın nüvə silahı, Şimali Koreya məsələsi üçün də işçi qrup yaradılacaq. Rusiya-Amerika siyasətçilərindən olan bu qrup Dağlıq Qarabağda müzakirə edəcək. Liderlər orada Dağlıq Qarabağı müzakirə etməsələr də bu qrupda müzakirələr aparılacaq. Bütün bunlar əsas nəticələrdir. Там они не коснулись, но рабочие группы, дипломатические, российско-американские, в том числе будут работать и по карабахской проблематике. Вот это главный результат. Qeyd edək ki, iyun ayının 16-sında Rusiya və ABŞ liderlərinin 5 saata yaxın davam edən sammiti keçirilib. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya bürosu, Moskva.